Azad olunan ərazilərdə ordumuzun mühəndis qoşunlarının hissə və bölmələri tərəfindən ötən həftə ərzində 199 ədəd tank əleyhinə, 94 ədəd piyada əleyhinə mina aşkarlanaraq zərərsizləşdirilib. Bundan başqa mürəkkəb relyefli o cümlədən çətin keçilən qayalıq ərazilərdə nəqliyyat vasitələrinin təhlükəsiz hərəkətinin təmini məqsədi ilə 8 kilometrədək yeni təminat yolları çəkilib. Qısa müddətdə 300 kilometrədək mövcud təminat yolları təkmilləşdirilərək bərpa edilib. Qeyd olunan ərazilərdə mühəndis təminatı üzrə zəruri tədbirlər davam etdirilir.